Peygamberlerin zərurət mövzusu bilmək lazımdır ki, heç bir zaman peygamberlerin getirdiği kitabla ispat olunmur. Bu zərurəti anlamaq için biz peygamberlerin vasitəsilə gələn kitablardan qeyri bir yanaşmayla məsələyə baxmalıyıq. Bəzən elə bilirlər ki, peygamberlik mövzusunun bütün dəlilləri ancaq getirdiği kitablarlandır. Məsələn, İslam peygamberinin bu onunla aid olan bütün fəlsəfi, bütün nəqli mövzular hamısı məhz Qurani Kərimdən çıxır. Əslində, bu yanlış bir məqamdır. İnsanların daxilindən peyğəmbərliyə bir zərurət hissi olmalıdır. Bütün bəşəriyyət, bütün cəmiyyət özündə peyğəmbərlərə qarşı bir daxilində meyil və rəğbət hiss eləməlidir. Əgər bu daxili meyil olmasa, əgər bu əqli təsdiq olmasa, bizlər peyğəmbərliyi heç bir zaman ispat eləyə bilmərik. Çünki ilk kitabların müqəddəsliyindən əvvəl də peyğəmbərliyə zərurət ispat olunmalıdır. Ondan sonra gəlir peyğəmbərlər mövzusu. Ondan sonra artıq biz Qurani-Kərim müqəddəsliyi və Qurani-Kərimin digər mövzularına biz toxuna bilərik. İbn Sina'nın belə bir yanaşması var. Bu işarat və tənbihatda gətirir. Bu dəlil qanun dəlili adlanır və İbn Sina orada ilk olaraq cəmiyyətdən danışır. Və deyir ki, insan necə bir varlıqdır? İnsan ictimai bir varlıqdır və cəmiyyətdə fəaliyyət göstərməsi üçün mütləq olaraq bəzi azadlıqlarını verməlidir ki, qarşılığında bəzi azadlıqlarını alsın. Diqqət edirsiniz, bu çox mühüm bir məqamdır. Və mən məsələn fəaliyyət göstərirəm hansısa bir cəmiyyətin hansısa bir sahəsində. Mən orada digər insanlara öz ehtiyacımı hiss edirəm bu fəaliyyətin nəticəsində. Və baxıb görürəm ki, mən müstəqil olaraq bəzi nailiyyətlər var ki, o nailiyyətlərə heç bir zaman çata bilmərəm. Yanımda kollektiv olmalıdır. O kollektivin hər biri də bir-birimizə qarşı ehtiyacı hiss eləyir. Yaxşı, insanların cəmiyyətdə fəaliyyətində bir-birlərinin ehtiyacı, qarşılıqlı rabitəsi bu müamilədir, sazişlərdir, evlilikdir, müxtəlif formada dostluq rabitəsi, qonşuluq rabitəsi. Bunlar hamısı ictimai rabitələrdir, düzdür? Bu ictimai rabitələr, əgər qlobal mövzulara baxsaq, beynəlxalq əlaqələr, ölkə daxili əlaqələr, siyasi əlaqələr, iqtisadi, bunlar geniş bir əhatədə bir əlaqəni göstərir. Yaxşı, əlaqə varsa, rabitələr varsa, bu rabitələri tənzimləmək də lazımdır, düzdür? Nəyə görə tənzimləyirik bu rabitələri? Ona görə ki, insanlar bir-birlərinə qarşı zülm etməsinlər, hər kəsin haqqı layiqincə verilsin, heç bir kəs narazı olmasın. Yaxşı, narazı olsa nə olacaq? Narazı olsa bütün bu ictimai əlaqələr, hansı ki cəmiyyət bunun üzərində qurulur, onlar dağılacaq. Deməli, bu rabitələrin sağlamlığı üçün, ədaləti bərqərar etmək üçün bir mükəmməl qanuna ehtiyacımız var. İkinci məsələ. Bu dediyim mövzu dini bir mövzu deyil. O qədər aktual bir mövzudur ki, bizlər bütün siyasətçilərin, mütəfəkkirlərin, filosofların əsərlərinə, bu mövzu ilə əlaqəli əsərlərinə müraciət etsək, baxıb görərik ki, inancından asılı olmayaraq hamı bu mövzunu qabardıb. Bütün sosioloqların özləri də bütün təfəkkürünü qurublar bu mövzu üzərində. Çünki bu zəruri bir mövzudur, təfəkkürdən çıxan bir mövzudur. Yaxşı, qayıdırıq mövzumuza. Qanunu kim qoymalıdır? Ədalətə və bütün cəmiyyətin fərdlərini, hüquqlarını riayət edən və rabitələrin bütün cəhətlərini əhatə edən mükəmməl qanunu kim qoymalıdır? Yəni, qanun o qədər böyük sferada fəaliyyət göstərməlidir ki, heç bir sahə, heç bir kəs bu qanunun əhatəsindən kənarda qalmasın. Çünki kənarda qalsa ona zülm olunacaq, ədalətdən o bəhrələnməyəcək. Birinci fikir bundan ibarətdir. Bu qanunu insanlara aid olduğuna görə insanların özü qoymalıdır. Və günümüzdə tətbiq olunan bütün hüquq normalarındakı yanaşma, bütün sosioloji yanaşma, bütün bu yanaşmalar hamısı durur bunun üzərində ki, cəmiyyət insanlardan təşkil olunub və insan üçün də qanunu insan özü qoymalıdır. Nəticəni biz necə görürük? Biz İbn Sina'nın işarat və tənbihatın ariflərin irfani məqamı var. O mövzuda gətirdiyi dəlili bir izahlarla biz təqdim edirik. Əslində biz İbn Sina'nın yanaşması üzərində bu fikirləri irəli sürürük. Tarixə biz baxanda görürük ki, insanların özləri üçün qoyduqları qanun və bu cəhd tam bir uğursuzluqla nəticələnib. İbn Sina'nın təbiri ilə deyirəm. Uğursuzluğu biz nədə görürük? Uğursuzluğu onda görürük ki, qoyulmuş qanunlar
bir qrupu qane edir, digərini qane etmir. Və yaxud da qoyulmuş qanunlar müəyyən bir vaxtdan sonra, əgər iqtisadiyyat sahəsində qoyublarsa, böyük iqtisadi böhranlara gətirib çıxardır. Siyasi sferada qoyulubsa, bir çox ölkələr var ki, bunlar ərazisinə görə, əhalinin sayına görə və yaxud da hansısa iqtisadi resurslarına görə daha zəifdir. Onların hüquqları riayət olunmur. Yəni, qoyulmuş qanunlar daha çox kimlər tərəfindən qoyulubsa, o böyük hegemon ölkələrin haqları riayət olunur, mənafeyləri riayət olunur. Bir çox ölkələr də qalır kənarda və haqlı olaraq narazı olurlar. Eyni zamanda nəyi görürük? Qoyulmuş qanunlar ölkələr arası münaqişələrin həll yolu kimi çıxış eləyə bilmir. Biz özümüz ən böyük bunun əyanı şahid, müşahidə edənləri bizim xalqdır. Qarabağ mövzusunda öz haqqımız olan torpaqları bizlər qəsbkar ermənilərin əlindən ala bilmirik və bütün beynəlxalq qurumlar mövzuya müdaxil edir. Sadəcə olaraq siyasi maraqlara görə bizim bu məsələni bir tərəfli həll etməyə çalışırlar, bizim əleyhimizə olaraq həll etməyə çalışırlar. Deməli, insanların özləri tərəfindən qoyulmuş qanunlar hər tərəfli deyil. Digər tərəfdən də qoyulmuş qanun mütləq olaraq kənardan bir təsirlə olmalıdır, kənardan tənzimləyici tərəfindən qoyulmalıdır ki, daha mükəmməl olsun. Çünki insan özü üçün bu qanunu qoya bilməz və təcrübə də bunu göstərir. İbn Sina deyir ki, qanuna zərurət kənardan qanun qoyanın mövcudluğunu təsdiq eləyir. Bu öz yerində. Digər tərəfdən də bu qanun qoyan varsa, bu qanunu insanlara çatdıran şəxslər də olmalıdır. Seçilmiş şəxslər olmalıdır. Və bu seçilmiş şəxslər qanunları cəmiyyətə gətirməlidir ki, cəmiyyətdə hərc-mərcliyin qarşısı alınsın, ədalət bərqərar olunsun, bütün insanların hüquqları və haqları riayət olunsun. Bu deyil peyğəmbərlikdir. Və peyğəmbərliyə zərurətdir. Deməli, peyğəmbərliyin zəruri olmasını insan ağlı tarixi təhlillər, ictimai təhlillər gündəmə gətirir. Bu, dini bir mövzu deyil. Mən adını peyğəmbərlik qoymayım. Hər bir halda İbn Sinanın fəlsəfi yanaşması bundan ibarətdir ki, cəmiyyətə kənardan bir qanun qoyan olmalıdır və cəmiyyətin fərdləri özləri üçün mükəmməl bir qanun qoya bilmirlər. Bu, mütləq olaraq fövqəladə bir qüdrətin, bütün insanları yaradanın, bütün yer-göyü yaradanın və gələcəyi, keçmişi, hər bir şeyi bilən bir varlıq tərəfindən qoyulmalıdır ki, daha mükəmməl olsun, daha hər tərəfli olsun. Onu gətirənlər də peyğəmbərlərdir. Kantın yanaşmasına da biz baxanda, Kantın yaradanın varlığının ispatı üçün irəli sürdüyü və ən mükəmməl bildiyi bir əxlaq dəlili var. Kant ümumiyyətlə əxlaq dəlilinlə tanınır yaradan mövzularında. Kant deyir ki, səadətə çatmaq üçün insan gərək fəzilətli olsun. Fəzilətli nədir? Daxilindən sənə pıçıldayan doğru yolla get əmrinə tabi olmaq lazımdır. Yəni, vicdanın səsinə qulaq asmalıdır. Sən onda olursan fəzilətli bir insan. Fəzilətli olsan, səadətə çatırsan. Səadətə bu dünyada çatmaq mümkün deyil. Çünki çox yaxşı insanlar, fəzilətli insanlar var ki, bu dünyada çox çətin bir şəraitdə yaşayırlar. Deməli, fəzilətli insanın səadəti bu aləmdə deyil, dünyadan sonra olan bir aləm var, orada gerçəkləşməlidir. Bu, Kantın yanaşmasıdır. Bu, yanaşmayla ahirət aləmini ispat edir. Eyni zamanda ruhun mövcudiyyətini də ispat edir. Eyni zamanda Tanrının mövcudiyyətini də ispat edir. Kant bu yanaşmasında. Sonra deyir ki, deməli, o fəzilətli olmaq üçün səadətə çatmaq lazımdırsa, dünyadan sonra bir həyat təbii ki olmalıdır. Biz indi bura bir müdaxilə eləyirik. Fəzilətin yollarını insana göstərən, səadətin yollarını insana göstərən burada kim olmalıdır? Daxili vicdanın pıçıldaması bəzən mükəmməl olmur. Ona kənardan hansısa bir istiqamət verici, tənzimləyici lazımdır. Məxsusən də bu, əgər ictimai bir varlıqdırsa, cəmiyyətin bütün sferalarını bizlər əhatə edən bir mükəmməl qanundan danışırıqsa, sırf vicdanın pıçıldaması ilə, vicdanın səsi ilə biz ideal və harmonik bir cəmiyyət yarada bilmərik. Kənardan bir yol göstərən olmalıdır. Ümumi bu cür mülahizələrin fonunda bizlər görürük ki, bəşəriyyəti həqiqətən bu problemlərdən çıxartmaq üçün mükəmməl bir nazil olan mükəmməl bir kitaba ehtiyacı var və o kitabın qanunlarına da əməl etmək lazımdır ki, o dediyimiz ictimai ədalət bərqərar olsun.